Bağışlayan və mehriban Allahın adı ilə. İndiki dönəmdə boşanmağın ən mühüm səbəbləri. 1. Evlənirəm ki, keçmişdə olan istədiyimi unudum. Xeyr, əsla. Qəlbdən çıxartmaq lazımdır, sonra evlənmək lazımdır. 2. Evlənəndən sonra keçmişdə olan istədiyi şəxsdən rabitə qurmaq, danışmaq. 3. Xəyanət etmək. Buna baxmayaraq çox kişilər hələ də xəyanət edir və qadınların xəyanətinin sayı artıb. 4. Zorla məcburi evləndirmək. 5. Evlənəndə ətrafında olan şəxslər tərəfin beynində o qarşı tərəfi böyütmək, şişirtmək ki, maşını var, pulu var və s. Evlənəndən sonra görür, bunlar hamısı boş şeymiş, şəxsin özündə nə qədər problemlər var. O sadəcə zehnində böyəldi buna. Zehninizdə olan suallara cavab, həyatda istiqamət, ailədə yaşam tərzini bilmək istəyirsinizsə, qeyd olunan kanallara abunə olun.